Salam izləyicilər. Bu videoda təhsil kurslarının 27 noyabr tarixində keçirdiyi blok imtahanına aid fizika suallarının izahını verəcəm. Videoda həm 9, həm 10, həm də 11-ci sinifə aid fizika suallarını izah olacaq. <coughs> Bunlar ardıcıl şəkildə olacaq. Yəni fikirlərsə ilk olaraq 9-cu sinif sualları ilə başlayacağam. <coughs> 9-cı sinif 1-ci ixtisas bloku. Yani, həmçinin bilirsiniz ki, 1-ci və 4-cü qrupda fizika sualları eyni üzr olur. Ona görə həm 1, həm də 4-cü qruplar izləyə bilər. 9-cu suallarla başlayıram. İlk olaraq, deməli 31-ci sualda maddələrdən hərəkəti hansı cisimə nəzərən öyrənilirsə, həmin cisim adlanır. Bu hesablama cismidir. Hesablama cismi hərəkət hansı cisimə nəzərən öyrənilirsə, ona deyilir. 32. Ümumi dünya cazibə qanunu düsturu hansıdır? F = G m1 m2 / r kvadratı. 33. 4 kq kütləli cismin hərəkət tənliyi verilib 3 + 5 də şəklində. Cismə təsir edən əvəzləyici qüvənin modullu hesablayın. Burda hərəkət tənliyinə baxsaq x = x0 + vt. Yəni a = 0'dır. Təcil 0-dır, düz xəttli bərabər sürətlə hərəkət edir. Biz də bilirik, bərabər sürətlidə əvəzləyici qüvvə 0-a bərabərdir. C variantı. Və ya xod cisim o zaman düz xəttli bərabər sürətlə hərəkət edər ki, əvəzləyici qüvvə 0 olsun. O, 37. Eyni sıxlıqlı planetlərin səthlərində qravitasiya hissəsinin intensivliklərin nisbətini tapın. Sıxlıq deyilsə, biz J-ni bu düsturla yazacağıq. J = 3/4 P ρ J R Yəni sıxlıq olduğuna görə baxırıq J-nin bu düsturuna. Burdan da deməli bu düsturu almaq üçün əslində J-nin öz düsturu var. J bölək R kvadrati. Burada M-in yerinə M = 3/4 PR kubu ro yazsaq, ixtisarlardan sonra bu düstur alınacaq. Düsturdan görürük ki, J R-dən düz asılıdır. Ona görə də əgər bizdən J1 bölək J2-ni istəyirsə, R1 bölək R2 yazırıq. Şəcədən görək ki, R1 3R-dir, R2 R-dir, nisbət bizə verəcək güc. Yəni A variantı. 38. Əlavə yüklənmənin vahidi hansıdır? Əlavə yüklənmənin vahidi yoxdur, çünki N = 1 üstə A/J-dir. Eyni vahidlər olduğuna görə, yəni ikisə təcirl olduğuna görə ixtisar olunur və ağsız kəmiyyətdir. Ə, mən parallel şəkildə işləyirəm, yəni vaxt itkisi olmasın deyə. 34. Verilmiş radiuslu çevrəzə bərabər sürətlə hərəkət edən maddə nöqtəsinin bucaq sürətinin 4 dəfə azalarsa mərkəzə qaçma qüvvəsi necə dəyişər? İlk olaraq verilmiş radiusdən diqqət edirik, yəni r bərabər konstantdır. Bu o deməkdir ki, r olduğu düsturu işlədəcəyik. F = m a. Bu da bərabərdir m * omega kvadratı r. Omega-dan kvadratik düz asılıdır. Omega-nə, yəni bucaq sürəti 4 dəfə azalarsa, mərkəzlə qaçma qüvvəsi 16 dəfə azalır. 35. Şəkildəki göstərilən qüvvələrin əvəzləyicisini hesablayın. Diqqət edirsinizsə, bu qüvvələr əks istiqamətdə yönəlib. Əks olanda F əvəzləyici bərabərdir F2 - F1, yəni moduldə yazırıq bunu, böyükdən kiçiyini çıxırıq. 45-dən də 20-ni çıxanda cavab olur 25 N. C variantıdır. 39. Cisimlər sərbəst düşür. 2-ci cisim 1-ci cismə hansı qüvvə ilə təsir edir? Ümumiyyətlə sərbəst düşmədə bilirik ki, cismə yalnız ağırlıq qüvvəsi təsir edir. A = J-dir və 2-ci cisim aşağıda olduğuna görə yuxarıdakına təsir etmir. C variantı. Ümumiyyətlə sərbəst düşmədə cisimləri ayrı-ayrı düşür kimi fikirləşirik, yəni bir-birinə təsir etmirlər. Hərəsi ayrı-ayrılıqda yalnız ağırlıq qüvvəsinin təsirində düşür. Sonra Birinci sual. Uclarına tətbiq olunan 120 ton qüvvənin təsiri ilə yay 4 santimetr uzanır. Yayın sərtliyini hesablayın. Hook qanununa görə biz K-nı tapsaq K = F/delta X-dir. Buradan F-in yerinə yazırıq 120, delta X 4 santimetrdir, yəni 4 * 10^-2. Bu 0.4 deməkdir. Bu da olur 12000 bölünsün 4 cavab olur 3000 N/m ya da 3 kN/m. Burda elə adi şəkildə verilib. 36. Royve ifadəsi ilə onun fiziki kəmiyyət təyin edilir. Düzdür. Belə sualda rho-nun nə olduğu yazılmalıdır, amma bu rho = m/V düsturundan alınan m = rhoV. Yəni kütlənin düsturudur. 41. Yerin öz ətrafında fırlanma periodu 24 saatdır. Yer 240 saatda neçə dövr edər? Bunu tapanda n = kiçik t bölük böyük t-dir. Yəni 240 bölünsün 24, burada da 10 dövr. Suallar asandır, çünki yenə deyirəm, bu 9-cu sinifə aid olandır. 42. Ağırlıq qüvvəsi haqqında deyilən ifadələrdən neçəsi doğrudur? Cəlbə xarakterlidir, doğrudur. İtələmə xarakterlidir. Yanlışdır. Vahidi 1 N-dur. Doğrudur. Cismin kütləsilə düzmütənasibdir. Doğrudur. Vektorial fiziki kəmiyyətdir. Bu da doğrudur. Deyir ki, neçəsi doğrudur? Burdan fikir versəsəz 5 dənədən 4-ü doğrudur. Yalnız 2 səhv idi. 43. Cisim çevrə ətrafı sabit sürətlə hərəkət edir. O ana nöqtəsinə uyğun olan xətti sürət və vəzlayıcı qüvvənin istiqamətini göstərin. Burda xətti sürət toxunan istiqamətdədir. Ona görə V olacaq yuxarı təcili olacaq mərkəzə. Əvəzləyici qüvvə də olacaq mərkəzə eyni ilə. Cavab 2 3. Ha, i̇stiqam burda yerlərə də önəmlidir, çünki dera nöqtəsinə uyğun xətti sürət. Xətti sürət V 3'dür. Sonra əvəzləyici qüvvə isə F-sə, F əvəzləyici təcildir, yəni 2-dir. Ona görə 3 2-dir. qrs/kg/s^2 onun fiziki kəmiyyətin vahidinə uyğundur. Bu sərtliyin vahididir. Bunu da ə, deməli biz düsturuna əsasən alacağıq. Çünki k = f/x-dir. Vahidi yerinə qoyanda yazırıq N/m. Newton, Newton da kg*m/s^2-də metr metrlər gedir, qalır kg/s^2. 49. Ağırlıq qüvvəsi və sərbəst düşmə təcilə üçü qeylər vendiaqramı müəyyən edir. Cismin kütləsindən asılı deyil, bu sərbəst düşmə təcilinə aiddir. Bir burdadır. Yerim mərkəzə doğru yönəlir, hər ikisinə aiddir. Cismin kütləsilə düzmütənasibdir ağırlıq qüvvəsi. O vektorialdır, hər ikisinə aiddir. Vahidi kiloqram metr bölünsə saniyə kvadratıdır. Bu qüvvədir əlbəttə ki, ağırlıq qüvvəsi Vahidi metr bölünsə saniyə kvadratıdır. Bu da təcil, sərbəst düşmə təcilidir. Cavab 3 5 2 4 1 6, yəni B variantı. 44. Mayelərin sıxlığı hansı cihazla ölçülür? Sıxlıq arıometr ilə ölçülür. İş prinsipi Arximed qüvvəsə əsaslanır. 45. Bolaq günə radius r olduqda kütləsi m-dir. 3r olduqda kütləsi necə dəyişər? Kürənin kütlə düsturunu yazsaq, burdan deməli m bərabərdir. 3 də 4 pi r kubu ro-dur. Yəni kütlə radiusdan kubik asladı. Ona görə radius 3 dəfə artıbsa kütləsi 27 dəfə artar. Əslində e, deməli, hə, necə dəyişərdir? 27 dəfə artar. Yəni 27 M olar. 46. Vaxt zamanında dövrlərin sayına bərabər olan fiziki kəmiyyət necə adlanır? Bu, dövrətmə tezliyi adlanır. Yəni bir saniyədəki dövrlərin sayıdır. N bərabərdir N bölünsün T-dir. Bəlli, açar sözlərdən müəyyən ardıcılıqla istifadə edərək mətnə tamamlayın. Cisimlərin ətalətliyini xarakterizə edən fiziki kəmiyyətə kütlə deyilir. Kütlə cismin ətalətliyi ölçüsüdür kütlə skalyar fiziki kəmiyyət olub. Cismin sıxlığı və həcmi ilə düz mütənasibdir. Burdan sıxlıq həcm 4/5 Asıldır cismin fəza tutduğu yer olub. Həcm cismin fəza tutduğu yer olub. Təzəndən bir dənə də 5 əlavə olunur. Ha, burada üzər istirəm. Burada həcmindən 5, amma həcm 6-dır. Burda ayrıca verilib, 6 cismi fəza tutduğu yer olub, vahidi 1 kubmetrdir. 7. Baş ovmaya qıraq at altında olan maddələrin sıxlıqları həcm və kütlədən aslı deyil. 2. Sıxlıq arionometr adlanan cihazla ölçülür. Ardıcıllıq 1 4 5 6 7 2 3. 1 4 5 6 7 2 3 A variantı əlli bir 20 litri həcmi kubmetrə çevirəm. 1 litr 1/1000 kubmetrə bərabərdir. Ona görə 20-ni vururuq 0,001-ə, 1/1000-ə. 20-ni də 1/1000-ə vurduqda bu verir. Deməli 0,02. B var indi. Birinciyyət. Cismə təsir edən qüvvəni 2 dəfə artırdıqda kütləsi necə dəyişər? Cismin kütləsi qüvvədən asılı deyil, ona görə dəyişməz. Çünki düstur olaraq baxanda F bölünsün a-dır. Amma qüvvəni artıranda təcil də artır. Çünki əgər biz 2F yazsaq, bu da 2a olacaq. Yenə 2-lər ixtisar gedəndə kütlə dəyişməz. Görə bilirik. Cism 80 N qüvvənin təsirilə bu qədər təcil alır. Cismin kütləsini tapın. Burdan m bərabərdir. F = lazici bölünsün a-ya. Kömətləri yerinə yazırıq. 80 bölünsün 20. Cavab olur 4. Kütləsi 4 kq-dır. Bir variant. 53. Müvafiq olaraq arıcılığı müəyyən edin. Burada birinci də fikir verirsiniz dayığa və ya askıya tətbiq olunub, ikincidə isə cismin mərkəzində. Ona görə də burada arıcılıq belə olacaq. 1 çəkiyə aiddir. 2 ağırlıq qüvvəsində. Yere qeyd edirəm. Deməli, ağırlıq qüvvəsi cismə tətbiq olunur, çəki isə dayağa və askıya. Şəkildən də görürsüz ki, ağırlıq qüvvəsinin istiqaməti verilib cismin mərkəzindən, çəki isə dayağa və askıya. 5 tonu qurdum. 16 altdır. Cisma bir düz xətt boyunca üç qüvvə tətbiq edilmişdir. Bu qüvələrin əvəzliyi üçün ən böyük qiyməti neçə N olduğunu hesablayın. Ümumiyyətlə qüvvələrin maksimal qiymətini tapanda onları toplayırıq. Yəni Yəni fəvəzləyici -e maksi tapsaq, fəvəzləyici -e maks bərabərdir F1 üstəgəl F2 və üstəgəl F3. Hər üçünü toplayacağıq. Burdan da 9 üstəgəl 6 üstəgəl 13-dür. Üçünü də öz arasında topluyuruq. 9 + 6 15, üstə də 13 gələndə verir 28 N. Sonraçı suala baxsaq alıbış. Tərəzinin göstəricisi 1 kq 550 qramdır. Qacismin kütləsi neçə qramdır? Burada üzərindəki qramları əsasən tapılacaq bu. Yəni tərəzi kütləni ölçür və verilən kütlələrə baxsaq 1550-dən çıxırıq 210-ü belə 820 biz səliqəsiz olur. Bunu sizin yenidən yazım. Deməli, e, burada verilib tərəzin göstəricisi 1 kq 550 qramdır. K cisminin kütləsi nə qədərdir? 1 kq 550 qramı birbaşa qramla ifadə edirik. Yəni k = m = 1550 qram. Sonra da k cismin tapanda fikir verin, k o k və digər 210dan 820-nin cəmi 1550-dir. Ona görə 1550-dən çıxırıq mötərizədə 210 + 820 210-dan 820-ni toplayanda bu verir. Deməli 1030 və 1550-dən 1030 çıxanda qalır 520 qram. 55-ci cavabı 520-dir. Sonra 56-cı suala baxırıq. Cisim yer səntindən 2r er yer və 4r er yer və 5r er hündürlüyə qaldıranda ağırlıq qüvvəsi necə dəyişər? Burada birinciyə aiddir. Birincidə bu 1/2 bir kvadratı dəfə azalırdı. Ona görə birincidə 9 dəfə azalar. 9 dəfə azalar. 1, ikinci 4 üzərinə 1 gəldəndə 5 eləyir. 25 dəfə azalar. 3 və 5 yer olanda üzərinə bir gəldik 6 kvadratı 36 dəfərdir bu da 4dur. Bu da deməli hazır düsturu J bərabərdir JM bölək R kvadratıdır. Yəni ifadəni yazsaq JH bərabərdir JM bölək R üstəgəl H-ın kvadratı. Məsələn 2 olanda üzərinə bir gəldik 3 kvadratı 9 elədi. 9 dəfə azaldı. 4 olanda üzərinə 1 gəldik. 5 kvadrat 25 dəfə və 5 olanda üzərinə 1 gəldik. 6 36 dəfə azaldı. Doğru cavablar 1, 3 və 4-dür. Sonra 57-ci suala baxırıq. Uyğunluğunu müəyyən edin. Yəni ölçü cihazlarıdır. Sürət spidometr ilə ölçülür, 1-ə uyğundur. C. Təcil akselerometr ilə ölçülür, 2-yə uyğundur. B. Həcm mezurqa ilə ölçülür, 3-ə də uyğundur. A manometr təzyiq ölçür, barometr atmosfer təzyiqini ölçür, ona görə bunlar heç birinə getmir. Çatdıq, Stoysa sualı. Kütləsi 5 kq olan cisim düz xəttli bərabər sürətlə hərəkət edərək 10-cu saniyənin sonunda K nöqtəsindən M nöqtəsinə çatır. Burada cismin hərəkət sürətini hesablayın. Biz bilirik ki v = s / t-dir, yəni düsturu yazsaq v = s / t-dir. Yadaki x - x0 / t. Bu ifadədən baxırıq ki x0 = -30, x = 70-dir. Yəni hərəkətə başlayıb -30-dan və 70-də bitirib. Ona görə də biz bunun yer dəyişməsini tapmaq istəsək yazırıq 70 çıxılsın -30 bölünsün 1 saniyə 10-cu saniyədir. Ona görə t = 10 / 10. Burada da qarşıdakı mənfi müsbət eləyir. 100 100-ü 10-a bölürük. Cavab olur 10 m/s. Yəni normal v = x - x0 / t düsturundan istifadə elədik. Diqqət elədirsə, başlanğıc koordinat, yəni x0 -30-dur mənfi 30'dur. Son koordinatsa 70'dir. 70-dən mənfi 30-u çıxdıq, verdi bizə 100, 100-ü də 10-a bölük, çünki 10-cu saniyəyə sönür. Cavab oldu 10 m/s. 39. Cismə təsirin əvəzleyici qüvvəni hesablayın. Burda baxırıq ki, deyir ki, düz xəttli bərabər sürətlə hərəkət edir. Ona görə də deməli V = konust üstə xəttə qoyuram. Yəni sürət düz xəttli bərabər sürətlidir. Olduğu üçün f əvəzlayıcı bərabərdir 0-a. Əvəzlayıcı qüvvə 0-a bərabərdir. 60-cı sual. Cismin sürətinin proyeksiyasını zamandan asılıq qrafikini qurun. Biz V-ni tapmışıq. V = 10 və V-nin t-dən asılılığını çəksək, burada lap Vx olsun, heç bir ələmi yoxdur. Düz qətli bərabər sürətli hərəkət edir. Sürətin qiyməti 10-dur. İstənilən zamanda 10 olaraq qalacaq. Beləcə hədəf kurslarının 27 noyabr tarixində keçirdiyi sınaq imtahanından 9-cu siniflərə aid sualları yekunlaşdırdım. İndi 10-cu siniflə davam edəcəm. 10-cu sinif sualları ilə davam edirəm. Yenidə burada 30 sualın izahını verəcəm. İlk sualda maddə nöqtə nəhəng zamanı hərəkətə hər hər alınsə cisimə nəzərnə öyrənilirsə, həmin cisim bu təkrar sualdır. Yəni hər zaman olduğu kimi digər siniflərdə də burada təkrər olacaq. Halısı cisimə nəzərnə öyrənilirsə, həmin cisim hesablama cismi adlanır. C variantı. 30 kg kütləsi 5 kq olan cismin hərəkət hər tənliyi verib. x = 3 - 10t qan hərəkət edir. Cismə 20 N daxili qüvvə təsir edərsə, ona təsir edən sürtünmə qüvvəsini hesablayırıq. Fikir verisizsə burada deməli x bərabərdir x0 - vt-dir. Yəni a bərabərdir 0-dır. Sıfırdır. Təcil 0-dırsa deməli düz xəttli bərabər sürətlidir. Yəni f əvəzleyici bərabərdir 0-dır. Dartı belə olanda f dartı bərabərdir f sürtünməyə. Yəni dartı qüvvəsi 20-dirsə sürtünmə də 20-dir ki, düz xəttli bərabər sürətlərə keçir. 37-ci sual. Verilmiş radiusda çevrə üzrə hərəkətdə maddə nöqtənin bucaq sürəti 4 dəfə azalarsa mərkəzə qaçma qüvvəsi necə dəyişər? Yenə verilmiş radius dediyinə görə F = m omega kvadrat r-ə, yəni omega-dan kvadratik asılıdır. 4 dəfə azalanda 16 dəfə azalır. 37. Əyil e sıxlıq planetlərinin səbüşmə təcəlləri nisbətini tapırıq. J1/J2-ni bu düsturu yazmışdım bundan əvvəlki 9-cu sualda 3/4 P roje R düsturudur. Yenə yəni, radiusla düzdür. R1 bölək R2 yazırıq. Yenə 3 R-ə böləndə cavab olur 3. 38. Sürüşmə sürtünmə qüvvəsi haqqında deyilən ifadələrdən neçəsi doğrudur? Qüvvədir, vahidi N-dur, doğrudur. Hərəkət istiqamətində yönəlir, yanlışdır. Hərəkətin əksinə yönəlir doğrudur. Ümumiyyətcə sürtünmə qüvvəsi hərəkətin əks istiqamətindədir. 3 doğrudur. Bir cisim digər üzərində hərəkət zamanı yaranır. Bu da doğrudur. Vektorial fiziki cəmiyyət doğrudur. Deməli 4 doğru oldu. Yalnız bir dənəsi yanlış idi. 34. Cismə bir düz xətt üzərə 9, 6, 13 N qüvəllər təsir edilmişdir. Əvəzləyicinin ən böyük qiyməti neçə N-dur? Ən böyüyü deyəndə biz sadəcə qüvvələri topluyuruq, yəni F1 + F2 + F3-dür. Yenə qeyd edirəm, əvəzləyicini tapırıqsa, əgər eyni istiqamətdədirsə biz onları topluyuruq. Əks istiqamətdə olsaydı çıxardı. Yəni əks istiqamətdə bizdən ən böyük qiyməti istəyir, ona görə də burdan yazırıq F1 + F2 + F3. Yəni 6 üstə gəl, 6 üstə gəl, 9 üstə gəl, 13 bu da verir 28 N. C variantı. 35. Üfüqi səth üzrə hərəkət edən cismə təsir edən sürtünmə qüvvəsi hansı ifadə ilə təyin edilir? Bu sürüşmə sürtünmə qüvvəsi düsturu μmJ-dir. 36. A = 4 G təcilə aşağı-yuxarı hərəkət edən liftdəki cisim neçə dəfə əlavə -fə yükənməyə məruz qalır? N-in düsturunu yazırıq. N = 1 + a bölünsü j'dir. Kəmetləri yerinə yazanda 1 + 4j bölək j cavab olur 5. j-lər ixtisar alındı 1 + 4 = 5. 39. Bir-birinə toxunan r radiuslu iki bircins kürələr. Radiusunu necə dəyişmək lazımdır ki, onlar arasındakı cazibə qüvvəsi 16 dəfə artsın? Bir-birinə toxunan r radiuslu kürələrdir. Yəni bunların hər birinin kütləsi bu da m-dir, bu da m-dir, aralarındakı məsafə 2r-dir. Bizə deyir ki, radiusu necə dəyişmək lazımdır ki, onlar arasındakı qüvvə 16 dəfə artsın. Öncə birinci qüvvəni tapırıq. F1 bərabərdir. Deməli, j var olsun. m1 m2 bölək 2-nin kvadratı 4r kvadratı. Burda 16 dəfə artırmaq üçün Hər birinin radiusunu 2 dəfə artırmaq lazımdır. Çünki F2 bərabərdir 16. F1-yə yazsaq, bu ifadəni 16-ya vurduqda ifadə qalır bizdə J vurulsun M1 M2 vurax 16 bölünsün 4R er kvadrat. Bu da 16 dəfə artması üçün ifadədən görürük, bir saniyə burada Ümdünya Cazibə Qanunu ayrıca yazım. Bu üst hissədə. f 2 tapanda J M1 M2 böləy R kvadratıdır. Buradan M1 2 yerine yerinə yani yəni yerinde ni yerində saxlayıram. M1-in yerinə yazıram. 3 4 pi R kubu ro. M2-nin də yerinə pi R kubu yazanda burada R üstü 6 bölünsün R kvadratıdır. Bu da verir g vurulsun r üstü 4. Yəni F qüvvəsi radiusun 4-cü dərəcəsindən mütənasibdir. Bu ifadəni belə yazdım. M1-in yerinə yazdım 3/4 p r kubu ro. Eyni şeyi m2-ni də yerinə yazdım. Bu 3/4 də falan nəzərə almadım. Elə bir kəsrin sürətində oldu. r kubu vurraq r kubu r üstü 6 məxrəcində də r kvadrat. <coughs> yəni kürə olanda radiusların radiusun 4-cü dərəcəsinə bir tənasübdür. Ona görə də gövərin 16 dəfə artması üçün 16-dan 4-cü dərəcədən kök alırıq. Bu da verir 2. Gövərin 16 dəfə artması üçün məsafəni, yəni radiusu 2 dəfə artırmaq lazımdır. Radius 2 dəfə artıranda 2-nin kubu 8-dir. 8 x 8 = 64 bölünsün. İndi məsafə də 2 dəfə artıb 64 bölək 4 verəcək 16. Bu ifadəni də yadda saxlaya bilərsiniz. Yəni əgər radiusunu istəyirsə J vurulsun R er üstdü 4-dür. 40-cı. Əlavə yüklə məlum vahidi hansıdır? Əlavə yüklənməyimizin təymin salının vahidi yoxdur. 41. Desəm sərbəst düşür, ikinci cisim birinci cisimə hansı qüvvə təsir edir? Təsir etməz. Sərbəst düşmədə yalnız ağırlıq qüvvəsi təsir etdiyi üçün cisimlər bir-birinə təsir etmir. Yenə yəni, ayrı-ayrılıqda düşürlər. 40-cı. Çütləsi 60 kq olan cisim üfüqi səth üzərində şağil istiqamətdə 50 N qüvvə təsir edir. Dayağı reaksiya qüvvəsini tapın. Cismin üzərindən sıxırıqsa reaksiya qüvvəsi artır. Ona görə n = mj / f-dir. Burdan mj 600, yəni 60-ı 10-a vurduq, 3 / 50 cavab olur 650. Üzərindən sıxanda qüvvə artır, dartanda isə azalır. 43 Müəyyən hündürlükdən sərbəst düşən cismin çəkisinin onun kütləsinə nisbətlik qrafkanısıdır. Cisim sərbəst düşürsə, çəkisi 0-a bərabərdir. Onun üçün kütlədən asılı deyil. 47. Şey J kvadratı bölək J ifadəsi artıq fiziki cavabətə ifadəsidir. Bunun üçün kiçik J-nin düsturunu yazırıq. Jm bölək r kvadratı. Biz buradan planetin kütləsini tapsaq, m bərabərdir Jr kvadratı bölünsün böyük böl J. Burada kütlədir amma daha dəqiq olsaydı planetin kütləsi olardı cavab. 47. Tərpəməz bloğun ucurlarına 8 və 2 kq kütləli yüklər vasitəsilə eyni səviyyədə saxlanılır. Əgər m1 kütləlisinin altından dayaq götürülərsə, nə qədər vaxtdan sonra bu yüklar arasındakı məsafə 24 metr olar? Biz öncə burdan təcilini tapırıq. a = 8 - 2 / 8 + 2 * 10. Burdan təcil olur 6. Sonra S = AT2/2-dən T-ni tapsaq, T = kök altda 2S/A. Bu da bərabərdir. kök altda 2 * 24 / A-nı da tapmışıq 6. 1 saniyə. Buradan nə qədər vaxtdan sonra bu yüklar arasında məsafə 24 metr olar. Yüklar arasında məsafə 24 olduqdan sonra, yəni biri yuxarı, biri aşağı gedir. Ona görə biz burada birinin yer dəyişməsin 12 götürəcəyik. Yəni, Təsəvvür edin, bir yükü burada kütləsiz ola bilər. Bir yükü aşağı 12 gəlib, ikinci yükü 12 yuxarı gedib ki, aralarındakı məsafə 24-dür. Ona görə S-i 24 yox, 12 götürdük. Buradan 12-ni 6-ya bölürük, 2, 2-ni 2 vururuq, kök altı 4. 4. Burdan da çıxır 2 saniyə. Topulducu sualda burada yer dəyişməsin soruşduğuma görə biz elə AT kvadratı bölü 2 ilə gətirdik. Cavab E variantıdır. Yenə qeyd edirəm, burada təcilin normal a bərabərdir. m1 - m2 / m1 + m2 düsturunu əsasən yazdıq. Yəni düstur burdadır. Təcili tapdıq 6-dır. Sonra da aralarındakı məsafə 24-dürsə, deməli biri 12 metr gedib, s-i götürdük 12. s = a² / 2-dən t-ni tapdıq. 2s / a bu da verdi 2 saniyə. 44 ucurlarına tətbiq olunan 120 ton qüvvə 4 santimetr uzadır. Bu sualı biz həll etmişdik. 9-cu sinifdə də bu sualı yazmışdıq. Yəni k = f bölünsün delta x-dir. Birbaşa həllini yazıram. 120 bölünsün delta x 4 santimetrdir. 4 bərabər 10 üs mənfi 2. Bu da verir 1200, daha doğrusu 12000 bölünsün 4 3000. Sonra 45-ci sual. Cisim çevrəzə sabit sürətlə hərəkət edir. Yenə A nöqtəsinə uyğun sürət və əvəzləyici qüvvənin istiqaməti. Sürət vektoru yuxarıyadır, yəni 3, qüvvə isə mərkəzdədir, 2. Cavab 3 2 B variantı. 49. Maynın sıxlığı hansı cihazla ölçülür? Ariometrlə. 50 kq/saniyə kvadratı bu sərtliyin vahididir. Ağırlıq və sərtləşmə təcrübəsi üçün Euler-Wen diaqramında 9-cu səhifədəki sualla eynidir. 46-nı yazaq, bu fərqli sualdır. Burda uyğunluğu müəyyənin. Ağırlıq qüvvəsi, dayağın reaksiya qüvvəsi və sürtünmə qüvvəsi. Ağırlıq qüvvəsi 2-dir, buna görə 2 ilə başlayacaq. Dayağır reaksiya qüvvəsi 5-dir. Sürtünmə qüvvəsi isə 4-dür. 2 5 4 A variantı. Burda Euler vediqramını yenə yazsaq, cismin kütləsindən aşağı deyil, sərbəst düşmə təcilidir. Yerə mərkəzə doğru yönəlir. Hər ikisi Cism in kütləsi ilə düz mütənasibdir ağırlıq qüvvəsi, çünki düsturu mg-dir, bu vektorialdır. Hər ikisi vahidi kiloqram metr bölünsüniyə kvadratı qüvvədir, yəni ağırlıq qüvvəsi vahidi metr bölünsüniyə kvadratıdır, təcil, sərbəst düşmə təcili. Cavab 3 5 2 4 1 6. B variantıdır. Açar sözlər. Açar sözlərdən müəyyən artıqla işləyərək mətni tamamlayın. Cismin ətaletliyinin xarakterizə edən fiziki kəmiyyətə kütlə deyilir. Kütlə skalyar fiziki xəmet olub cismin e, deməli sıxlığından və həcmindən asılıdır. Həcm cismin fəzada tutduğu yerdir. Yenə təkrar sualdır bu. Vahidi bir kubmetrdir. 7. Beş o maye agregat halında olan maddələrin sıxlığı həcm və kütlədən asılı deyil sıxlıq arıometr adlanan cihazla ölçülür. 1 4 5 6 7 2 3 A variantı. 53-də kütlənin tapılmasıdır. m bərabərdir f bölünsün f əvəzleyicisi bölünsün a-dır. Buradan da 80 bölünsün 20 cavab olur 4. 54 Cismə təsir edən bir düz xəttə yönəlmiş iki müxtəlif güvənləvəzliyin ən böyüyü 25, ən kiçiyi 15-dir, böyük güvəni hesablayırıq. Ən böyüyü dediyinə görə biz yazırıq F1 + F2 = 25-ə F1 - F2 = 15-ə. Çünki ən böyüyü tapanda qüvvələri topluyuruq, belə bir sistemdir. Ən kiçiyi tapanda isə böyükdən kiçiyi çıxırıq ən böyük güvən istəyir. Bunları alt-altad tərəf-tərəfə toplasaq, f2-lər gedir, qalır 2f1 bərabərdir 25-in üstə 15 gəldik. Elədir. 40 f1 bərabərdir 20. f1 20, f2 5 olub ki, toplayanda 25, çıxanda da 5 verir. Ən böyüğünü istəyir, cavab 20-dir. 55 Tərəzin göstərişinə k cismini tapın. Bunu da həll eləmişdik. 1 kq 550 q yazırıq. 1550 - digər cisimlərin kütləsi. Yəni 820 + 210 820 ilə 210 toplayanda belə 1030. 1550-dən çıxanda qalır 520 q. 56d. Cisim yer səthindən 2 4 5 r idi. 2 r-də 9 dəfə azalar. 1 4 r-də Deməli 25 dəfə azalır və 5 yerdə 36 dəfə azalır. Cavab 134-dür. Fartır C71 yalnız azalırlara baxırıq. Son uyğunluq sualı və bundan sonra situasiyaya baxacağam. Uyğunluğu müəyyədin. Şaquli yuxarı istiqamətdə 3 cisim atılır. 1-ci 20 ilə, 2-ci 30 ilə, 3-cü 40 ilə h maksimumları və t qaxmaları tapmalıyıq. Deməli, öncə t qaxmanın düsturunu yazaq. Bu düsturu v0 bölünsün j-dir. j-nin də qiyməti 10-dur. Məsələn, 1-ci üçün t1 = 20-ni 20 bölək 10 = 2. t2-ni tapanda 2-ci üçün 30 bölək 10 bu bərabər 3-dür. 3-cünü tapanda t3 = 40 bölünsün və bu da 4-dür. Biz qalxma müddətlərini tapdıq. Sonra hmaksı tapsaq, hmaksın düsturu hmaks bərabərdir v0-ın kvadratı bölək 2j-yədir. Burda 1-ci üçün tapsaq, 1-ci 20-dir. 20-nin kvadratı 400 bölünsün 20 bu verir 20 metr. Yəni h1 bərabərdir 20. 2-ci üçün tapsaq bu hissede bunu halledeyim. Haççı beraberdi. Otsun kvadratı yani 900 bölünsün 20 bu da verir 45. 45 45'ti. Sonra burdan deməli h3-a baxsaq h3 bərabərdir 40-ın kvadratı 1600 bölünsün 20 bu da 80-dir. Deməli birinci cismin maksimal qalxma hündürlüyü 20 metrdir. Bura A gedir. İrə A təq qalxması 2-dir. Bu bir tək bac etdi. İkinci cismin maksimal qalxma hündürlüyü H2-ni tapmışıq 45 metr, 2yə B. Bir də T qalxması 3 saniyədir. Bu da D. 2yə B-dir. Üçüncü cismin maksimal qalxma hündürlüyü, deməli 80 metrdir. Yəni C. Bir də T qalxması 4 saniyədir. C y ke qalxmanı v0/j ifadəsindən tapdıq. Maksimal qalxma hündürlüyü isə v0-nın kvadratı bölünsü 2j-yədir. Sonra situasiya suallə baxırıq. Situasiya sualında cismin maksimal qoqmoğun dördünü hesablayırıq. Sual belədir. Yer səthindən şaquli xəttilmiş cisim 8 saniyə sonra yerə düşür. 8 saniyə sonra yerə düşürsə, burdan t uçuş bərabərdir. t uçuş bərabərdir 8-dir. t uçuşun düsturunu yazaq. 2 v0 / g-dir. Biz burdan v0-ı tapanda deməli j t uçuş / 2. Kəmetləri yerinə yazıb başlanğıc sürəti tapırıq hələ ki. Burdan 10 vurulsun 8/2 başlanğıc sürət 40-dır. H maks hesablayanda H maks bərabərdir V0-ın kvadratı bölək 2g, yəni 40-ın kvadratı 1600 bölünsün 20 cavab olur 80 metr. Maksimal qalxma hündürlüyü 80 metrə bərabərdir. Yenə qeyd edirəm, burada V0-ın kvadratı bölək 2g düsturundan istifadə edəlik. Sonra 59-cu suala baxsaq, cisim yer səthindən hələ başlanğıc sürətlə atılmışdır. Əslində biz 1-ci sualda bunu tapmışıq. Yəni V0 bərabərdir 2 T uçuş bölünsün J-dir. Üzr istirəm. JT uçuş bölünsün 2-dir. Çünki T uçuşun düsturunu təkrar bir deyəsəm, T uçuş bərabərdir 2 V0 bölünsün J. Biz buradan V0-u tapanda yer səthindən atılma sürəti J T uçuş, T uçuş havada keçirdiyi müddətdir bölünsün 2. Burdan da 10 vurulsun T uçuşum verib 8/2 başlanğıc sürət 40-dır. 6. Cismin sürətinin proyeksiyasının zamana asılıq qrafikini çəkin. Vy-nin zamana asılılığıdır. Burada Vy-nin zamana asılılığını çəkəndə başlanğıc sürət 40-dır öncə y oxu istiqamətində yavaşıyır sonra isə əksinə yeyinəşir bu 4tdi t artmadır bu 8tdi və yerə dəymə sürəti də olacaq -40 yəni öncə y oxu istiqamətində yavaşıyır maksimal hündürlükdə dayanır sonra isə y oxunun əksinə yeyinəşir Deməli, qrafiki bir də aydınlaşdırıram. Disvin yer səthinə şaquli yuxarı atıldığına görə, öncə y oxu istiqamətində yavaşıdı, maksimal hündürlükdə, yəni t qaxmada 4-cü saniyədə dayandı, sonra isə əks istiqamətdə yəninəşdi. Beləcə 10-cu sinifə aid suallarda yerinəşdirdim. İndi 11-ci sinif sualları ilə davam edirəm. Yenə qeyd edirəm, bu 27 noyabr tarixində hədəf kurslarının keçirdiyi blok imtahanına aid olan suallardır, 11-ci suallardır. Fizika sualları ilə başlayırıq. İlk olaraq 1-ci sualda: Verilmiş üfüqi səth üzərində sürüşən cismin kütləsini 4 dəfə azaldıqda sürtünmə əmsalı necə dəyişər? Sürtünmə əmsalı dəyişməz, çünki kütlədən asılı deyil. 32-ci sualda: Kiçik deformasiyalarda yayın sərtliyinin kiçik deformasiyalarda yayın sertliğinin onun uçlarına tətbiq olunan qüvvədən asılı qrafiki aslı deyil. Düzdür, k = f / delta x düsturu var, amma kabların heç birindən aslı deyil. 35. Şaqul yuxarı və sıfır sürəti ilə atılmış cismin müəyyən müddətdən sonra yerə düşmüşdür. Verilmiş qrafiklərdən cədvələ uyğun məbdələri müəyyənləşdirin. Cismin hündürlüyünün zamandan aslığıdır. Bu təcilin proqresin zamandan aslılığıdır. Bu heç birinə getmir. Təcil j-yə bərabərdir. Ağırlıq qüvvəsi də heç birinə getmir. Hündürlüyün zamandan aslılığı 1-ə gedir. B 1 saniyə. Burada daha doğrusu A-dan başlayaq. A v-nin t-dən aslılığıdır. B isə h-ın t-dən aslılığıdır. Sürətin proqresin zamandan aslılığıdır. Deməli A-ya gedir 1. Daha doğrusu A-ya gedir 4. belə qeyd edirik. Bunu A-ya 4 uyğundur. B-yə isə 1 uyğundur. 4 1 cavab C variantıdır. 43. Maulis təbə üzerinden M kütləli cisim aşağıya doğru sürüşür. Cismi 2M digər cisimlə əvəz etsək, hərəkət müddətində cismi təsir edən sürtünmə qüvvəsinin qiyməti, hərəkət müddəti və təsir edən sürtünmə qüvvəsinin qiyməti necə dəyişər? Hərəkət müddəti deməli kütlədən aslı deyil. Çünki a bərabərdir j sinüs alfadır. Və a-nı tapanda a bərabərdir bax bu düsturundan gələ bilərik kök altda 2h bölünsün j-dir. Ya da bura 2h böləyəcəyik. Yəni kütlədən aslı deyil. Müddətə daha doğrusu t-ni tapanda. Ona görə hərəkət müddəti dəyişməz, amma kütlə artdığı üçün sürtünmə qüvvəsi artar. Dəyişməz artar B variantı. 36. Qüvvənin median vahidi BC də əsas qaydalarla hansıdır? Momentin düsturunu yazsaq, M = F * D-dir. Yəni N * m. Bu da kq * m-in kvadratı / saniyə kvadratıdır. Yəni C ola uyğundur. A variantı. 34. Diyagram hansı nöqtəsə uyğun qüvvənin qiyməti ən kiçikdir. F bərabərdir m bölünsün d-dir. Ən kiçik deyirsə d-yə yaxın olanı götürürük, yəni cavab 4-dür. Əgər ən böyük desəydi m-ə yaxın olanı götürərdik, 1. Bu tip sualları həll edəndə düsturu yazdıqdan sonra burdan nöqtələrdən düz xətlər keçiririk. Hansı kəsrin sürətlə yaxındısa ən böyüyü odur, məxrəcinə yaxın olansa kiçikdir. Bizdən ən kiçiyi istədiyinə görə 4 götürdük. 37. 6m kütləli arabacıq sabit 8v sürətlə hərəkət edərək 2m kütləli cismi şəkildəki kimi deməli 6 m kütləli arabacı sabit sürətlə hərəkət edərkən 2 m kütləli cisim şəkildə kimi sərbəst buraxılır. Cisim arabacığa düşdükdən sonra birlikdə hərəkət edirlər. Toqquşmadan sonra arabacının sürəti neçə V olar? X oxu üzrə sürətinə baxsaq, deməli cismin sürəti 0-dır. Sadəcə cisim sərbəst düşür. Burada y toplananı olur. Yəni x toplananı olmur. Ona görə də biz V-ni tapanda bunu belə yazacağam: V1 m1 bölünsün m1 + m2. Yəni ikinci cismin sürətin sıfır götürəcəyik. Çünki y oxu üzrəcə diləyindən görə x oxu üzrə sürəti sıfırdır. Kəmiyyətləri yerinə yazsaq 6m vurulsun. Yəni m1 8v bölünsün 6 üstə içə gəlirik verir 8m. m1 üstə gəlir. Çünki 2m m2-dir, 6m m1. Burdan m-lər gedir, 8-lər gedir, cavab qalır 6v. B variantı. Bu B elastik toqquşma əsasən həll olunur. 38. Hər birinin kütləsi 2 kq olan 4 kərpic şəklində göstərilmişi üfüqi səth üzərində üst-üstə qoyulub. Üstdəki kərpicici götürsək, ikinci kərpicin birinci kərpicə təzyiq qüvvəsi necə dəyişər? Əvvəlcə birinci halda ikincinin təsirinə baxanda 2 kq-du üzərində 2, 2 2 2 belə götürsək 6 vurulsun 10 bərabərdir 60 N-dur. 1-ci, yəni F1 deyək buna. Amma F2-ni tapsaq, əgər üzərindəki götürsəm olacaq 4 vurulsun 10, çünki deyir ki, üstəki kütləni götürsək bu da 40 N-dur. 60-dan 40-a gəldi, 20 N azalar. D variantı. 40-cı sual. Havada şaqqılı aşağı hərəkət edən cismin sürətinin zamandan asılı qrafiki verilmişdir. Bu cismə təsir edən müqavimət qüvvəsi 30 N-dur. Cismin kütləsini təyin edin. Cismi yeyinəşirsə, deməli ağırlıq müqavimətdən çoxdur. Öncə biz a-nı tapırıq. a = v - v0 / t. Yəni bu düstura görə 30 - 20 / 2. Cavab olur 5. Təcili 5-dir. Sonra da əgər ə, deməli müqavimət qüvvəsini düsturə yazsaq, F müqavimət bərabərdir MJ, yəni ağırlıq çıxılsın MA. Çünki burdan MA-nı tapanda MA bərabərdir MJ - F müqavimət. Müqaviməti keçiririk digər tərəfə olur deməli MJ - MA. M-i çıxardırıq mötərizə xaricinə J - A. Əgər kütlələrini tapsaq, bu yuxarı hissədə yazacağam bu ifadədən kütlələrini tapanda A bərabərdir daha doğrusu m bərabərdir çünki kütləni artırdıq m bərabərdir f müqavimət bölünsü j - a kəmetləri yerinə yazsaq 30 bölünsü 10dan çıxırıq 5-in 5 cavab olur 6 kq yey variantı. Deməli, sualı həll edəndə birinci təcil hesabladıq. a = v + v0 / t-dən 30 - 20 / 2. 30-dan 20 çıxdıq, 10-u 2-yə bölük 5. Sonra cisim aşağı doğru düşür, aşağı hərəkət edir. Cismi aşağı çəkən mj-dir, yuxarı çəkən f müqavimətdir. Nüton 2-ci qanununa görə ma = mj - f müqavimətdir. Yəni mj f müqavimətdən çoxdur ki, bu yerinəşir. Buradan da F müqaviməti tapanda EB - MA. Sonra burdan MJ - A, burdan da M-i tapanda F müqavimət bölək J - A-dır. Yəni cavab 6 kq. 43. Hı. Hərəkət tənlikləri verilmiş eyni kütləli 5 cismin hansının impulsun modulu ən böyükdür? Bunu yazmaq üçün öncə impulsun düsturunu yazırıq. P = MV. Hansının sürəti böyüksə onun impulsu böyükdür. Burada da cavab Y bəndidir. Çünki x = x0 + vt-dir. Yəni siz t-nin yanında olanlara baxırsınız. 8 olduğuna görə sürəti ən böyük olan Y variantıdır. 39. Açar sözlərdən istifadə edərək mətni tamamlayın. Deməli, sürüşmə sürtünmə qüvvəsi bir cisim digər üzərində irəllənmə hərəkəti zamanı yaranır və hərəkət istiqamətinin əksinə yönəlir. 1 əksinə yönəlir. Burada da 3-ü vahidi deməli newtondur. Bu vektoriyal kəmiyyətdir. Deməli vahidi newtondur. Vektorial kəmiyyətdir. Dinamometrlə ölçülür. Ardıcılıq 1 3 2 5 4 bir saniyə burda arıcılıqda hansısa hissəni itirdik boşluqlardan birin vektorial kəmiyyətdir dinamometrlə ölçülür dinamometr burdadır yəni 4-cü bu hissəy düşür sonra ə, deməli elektromaqnit təbiətlidir 6 1 3 2 5 1 3 2 5 4 6 A variantı 40-cı su. Kütləsi m olan kürəcik çevrəzə $v$ sürəti ilə hərəkət edir. Periodun 1/4-də impuls dəyişməsi nəyə bərabərdir? 1/4-də $\Delta p$ bərabərdir. Impuls impuls dəyişməsinin modulu. Moduluza dəyişmə desəydi 0-dır, amma dəyişməsinin modulu olanda burada $mv\sqrt{2}$-dir. Kütləsi $m$-dirsə onda yazırıq elə bu ifadədə qalır. Kök altı 2 $mv$ C variantı. 44. Şaquli qoraltılmış cismin sürətinin modulunu zamana asılı verirmişdir. Başlanğıc sürəti tapın. Burdan baxırıq ki, t qaxma bərabərdir 6-dır. Yəni sürət sıfıra düşdüyü nöqtə. t qaxma düsturunu yazırıq. t qaxma bərabərdir V0 bölək J-yə. Bu ifadədən V0 bərabərdir J t qaxma. Yəni 6 vur 10 başlanğıc sürət 60-dır. Burda bəlkə də 6 T uçuşu üçün qeyd ediliblər, sürüşür bu hissə düşür. Çünki yəni ki 6 burada qeyd olunub, bu 3-dür. Elə olanda T qaxmanı 3 götürəcəyin. 3 x 10 30-dur. Və yoxdakı T uçuşu ilə həll etsək, T uçuşun düsturu da 2 V0 / J-dir. V0-ı tapanda 6 x 10 / 2 yenə 30 verir. Yəni testli yığanda burada çapda səhv düşüb. Yəni bu 6 burdadır, 3 də burdadır. 41. Süyünübək yer ətrafında dairəvi orbit boyunca hərəkət edir. Belə başqa bir orbitə keçdikdə fırlanma periodu artarsa, sürəti və orbital radiusu necə dəyişər? Deməli, periodu artırsa, deməli daha böyük olur. Daha böyük yerdə getdiyinə görə sürəti azalır, amma orbitin radiusu isə artır. Ona görə radius artar, sürəti azalır. B variantı. Ümumiyyətcə peç uzaqlaşdıqca, radius artdıqca fırlanma periodu artır, sürəti isə azalır. 45. Aşağı yuxarı istiqamət dərəcəsindən liftin hərəkətinə uyğunluğunu müəyyən edirik. Şaquli yuxarı gedir. Əgər yuxarı yeyinləşən gedərsə, burada istəyirəm. Şaquli yuxarı istiqamətdə hərəkətdir. Əgər yuxarı yeyinləşən olarsa, 1-dəki kimi onda biz P1-i yazırıq. M J üstəcəla. Yəni 1 nöqtədən başlayıb artacaq. 1-ə gedir. Bərabər yavaşan onda MJ -a 2-yə gedir. C Bərabər sürətli olanda MJ-dir, 3-ə gedir B. Heç birində bu şəkildə çəki artıb azalabilməz. Lift yuxarı getdiyinə görə təcil yuxarı olanda MJ+a-dır, 1.dən başlayır artır. Yavaşlayan olanda, yəni təcil aşağı olduğu üçün J-a-dır, 1.dən başlayır azalır. Bərabər sürətli də isə MJ-dir. ACB oldu. 46. Göstərilən disklər mərkəzlərindən keçən ox ətrafında fırlanır dəvərtmə tezliklər arasında hansı münasibət doğrudur? Öncə x ilə y-ə baxırıq. X ilə y eyni diskin üzərində olduğu üçün nx bərabərdir ny-ə. Yəni radiusa falan baxmırıq. Diskin üzərində o tezliklər eynidir. Amma sonra qayışa birləşən yerlərə, yəni x ilə z-ə baxırıq. Radiusu balaca olanın tezliyi çoxdur. Ona görə nz > nx bərabərdir n y-a ya da x = y < z-dən. Z-in radiusu kiçik olduğu üçün qarışıq toxunma nöqtədə, yəni x-dən tezliyi daha böyükdür. 49. Liç və tərpanmaz blok üçün uyğun ifadələri Eulerin diaqramından müəyyən edin. Güvvədə heç vaxt qazanc vermir, bu tərpanmaz bloqa aiddir. Sadə mexanizmdir, hərəkətə aiddir. İşdə i̇şte qazanc vermir, yenə hər kəsə aiddir. Tərbəməz dayaq altında fırlana bilən beş cisimdir. Tərbəməz dayaq altında fırlana bilən beş cisim linkdir. İş prinsipi momentlər qaydasına əsaslanır. Bu da hər kəsə aiddir. Deməli, 1-ə E, 2-yə BC BCD, 3-ə A. A variantı. Görək. Yer səti yaxınlığında J-nin qiyməti 10dur. Yer sətinə hansı hündürlükdə 2.5 olar? Baxırıq 4 dəfə azalır. Yəni yazırıq J bu da J m bölək R üstdə H-ın kvadratı bərabərdir J bölünsü 4 R kvadratı. Burdan da R üstdə H = 2R H də bərabərdir R 4 dəfə o zaman azalır ki, yer səthindən radiusa bərabər hündürliyə qalxsın. 28. Kava və L avtomobillərinin uzunluqları və sürətləri şəkildəki kimi göstərilmişdir. K avtomobili L avtomobilin zaman təbilə keçərsə, tez zamanı necə ifadə olunur? çəkir və eyni istiqamətdə gedirlər. Eyni istiqamətdə getdikləri üçün burada sürətlər çıxılır. Yəni 3V-dən V-ni çıxırıq, burada nisbi sürət olur 2V. Məsafə isə ikisinin uzunluqları cəmid. Yəni 2x-in üzərinə 3x-i gəlirik, cavab olur 6x. Ha, üzr istirəm, 5x. Və biz əgər keçmə müddətini tapsaq, S bölünsün V-yə görə 5x bölünsün 2V a variantı eyni istiqamətdə olduğuna görə sürətləri çıxdıq və k-nın getdiyi ümumi məsafə bu məsafədir. Yəni həm öz uzunluğu, həm də el avtomobilin uzunluğu. 3/2 gəldik. 5x ümumi yoldur. Nisbi sürətdə 2v olduğuna görə 5x/2v ilə tapılır. 50-ci sual. Kök altdan Nüton vurulsa metr bölünsün kiloqram hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Olduğu kimi yazırıq. Nüton vurulsun metr bölünsün kiloqram v ifadə kök altdadır. Burada N-un açılışı yasax, kiloqram vurulsun, metr bölünsün saniyə kvadratı vurulsun kiloqram məxrəcdə metrin biri də əlavə yuxarı yazılır vurulsun metr də burada. Kiloqramlar gedir kök altda metr kvadratı bölək saniyə kvadratı. Burdan da çıxır metr bölünsün saniyə. Bilirik ki, metr bölünsə saniyə sürətin vahididir. 51-ci sual. F1 və F2 qüvələrin əvəzleyicisinin x və y oxu üzrə Deməli, F1 və F2 qüvələrin əvəzleyicisinin x və y oxu üzrə proyeksiyalarını, proyeksiyalarını hesablayın deməli bu sualda f1 f2 qüvvənəvəzlik üçün ox və ox x və oy oxları üzrə proyeksiyalarını hesablayacaqlar. Qüvvələrdən öncə birinciyə baxırıq. F1-ə diqqət eləsəsəz, F1 x-i tapanda 1 - 9 bu verir -8. Burdan F1 y-ni tapsaq 0'dır. Sonra F2 qüvvəsinə ayrıca baxırıq. F2 qüvvəsi burdadır. Bir şey bilirik ki, qüvvə hansı oxa perpendikulyardırsa, həmin oxa projeksiyası sıfırdır. Ona görə F2x = 0, amma F2y-i tapanda 7 - 2 = 5-ə. Bu iki qüvvənin əvəzleyicisini də tapanda, əgər F əvəzleyicisi x-i tapmaq istəyirsə, x-ləri öz arasında topluyuruq. -8 / 0 = -8. F əvəzləyici y-ni tapanda y-lər öz arasında toplayırıq. 0 üstdə 5, bu da verir 5. Deməli, əvəzləyici x oxu üzrə -8, y oxu üzrə isə 5-dir. 52. Cismin sürətinin proyeksiyası zamanla asılılığı verilib. 1, 2, 3-ə uyğun təsir edən qüvvənin proyeksiyasını müqayis edin. Öncə ikinci hissəyə baxırıq. İkinci hissədə də bərabər sürətlidir. Ona görə başlanğıcdan F2x = 0-dır və hansı daha sürətli artırsa qrafikdən fikir verirsiz bir daha sürətli artır ona görə f x 1 > f x 3-dən 1 > 3-dən f2 də bərabərdir 0. 3-cü sualdır. Cisim hündürlüyü 200 metr olan qüllədən şəkildəki kimi sərbəst buraxılır. Düşməyə başlayandan 4 saniyə sonra cisim yerdən neçə metr hündürlükdə olar? Biz öncə cisim Burda sərbəst buraxılırsa yerdə olan hündürlüyü tapanda yazırıq kiçik h bərabərdir böyük h yəni burda 200 verib çıxılsın jt kvadratı bölük 2. Kəmiyyətləri yerinə yazırıq 200 - jt-ni 10 verib 10 * 16 yəni 4-ün kvadratı bölük 2. Burdan da 200 - 162-yə bölük 80 cavab olur 120 metr. Yəni 4 saniyə sonra yerdən 120 metr hündürlükdə olar. 54. Skalyar fiziki kəmiyyətləri seçin. Həcm skalyardır, sıxlıq skalyardır, impuls vektorial, çəki vektorial, tezlik skalyardır. Cavab 1 3 4. 55. Bərabər kütləli cisimlər müxtəlif mail səviyyə üzərində sürüşürlər. Buna xüsusi diqqət edin. Cisimlərə təsir edən sürüşmə sürtünmə qüvvəsi və reaksiya qüvvəsi arasında bu münasibət doğrudur. Sürüşmə sürtünmə qüvvəsini düsturla yazsaq, F sürtünmə bərabərdir mü mg kosinus alfa və reaksiya qüvvəsi N bərabərdir mg kosinus alfadır. Bucaqdan düz asılıdır. Bucaq artanda, daha doğrusu, tərs asılıdır, çünki kosinus bucaq artanda azalır. Əgər alfa 1 > alfa 2-dirsə, deməli F1, yəni sürüşmə sürtünmə qüvvəsi kosinus olduğuna görə kiçikdir F2-dən. L ilə N1 də kiçikdir N2-dən. Doğru cavab 2 və 4-dür. Burada hər ikisində fikir veririk, kosinus var. Biz də bilirik ki, kosinus bucaq artanda azalır, çünki kosinus 0-da 1-dir, amma 90-da 0-a bərabərdir. Ona görə də meyl bucağı böyük olanda sürüşmə sürtünmə qüvvəsi də kiçik olur, həmçinin reaksiya qüvvəsi də kiçik olur. 56. Tarazlıqda olan çəksiz linkin Sənin tarazlıqda olan çəkilsiz linçin kiçik qolunun uzunluğu 10 santimetrdir. Linçin uzunluğunu hesablayın. Kiçik qolu burdadır, yəni qüvvə böyük olan yerdə qol kiçikdir. Bura 10 yazırıq. O zaman 10 vurulsun. Bir istəyəm burda qolu qol kiçik olan yerdə, burada kiçik qol deyir, bəli. Kiçik qolun uzunluğudur 10 burdadır, qüvvə böyük olmalıdır. Ona görə momentlər qaydasına görə 10 vurulsun. 24 = 8 * x. X dediyimiz bu məsafədir. Yəni linqin uzunluğu deyil. Burdan x-i tapanda 240 / yəni onu 24-ə vurduq / 8. 240-ı 8-ə böləndə 30. Linqin uzunluğunu tapanda l = x + 10 cavab olur 40 sm. Çünki l burada ümumi uzunluqdur və bu x ilə 10-un cəminə bərabərdir. alətdir. Üfüqi səth üzərində hərəkət edən müxtəlif cisimlərin yer dəyişməsinin proyeksiyasının zamanlaması əsasən dartı qüvvəsi ilə sürtünmə qüvvəsi arasında münasibətlər verilmişdir. Uyğunluğu müəyyən edin. Birincidə dartı kiçikdir sürtünmədən. Dartı sürtünmədən kiçikdirsə cisim yavaşlayan hərəkət edir. Birə yalnız E variantı gedir. Yəni biri müsbət, digəri mənfidir. Məsələn bu bərabər sürətlidir a da bərabər sürətlidir. F dartı bərabər dəf sürtünmə olarsa, əvəzleyici 0-dır və bərabər sürətlə hərəkət olur. Yəni a və d variantlarıdır ikinciyə. Üçüncüdə dartı sürtübədən böyükdür, dartı sürtübədən böyük olanda isə cisim yeyinləşən hərəkət edir. Ona görə bura da gedir b və t variantları. Burada yalnız yavaşlanan olan e variantı oldu. Biri müsbət, digəri mənfidir. O, məa digərlərinə baxanda hər kəsi mənfi olanda yeyinləşəndi. Bu x oxunun əksinə yeyinləşəndi. Bu x oxu istiqamətində yeyinləşəndi. A və D variantları isə bərabər sürətlə hərəkətə uyğundur. Çatdıq situasiya tipli tapşırığa. Deməli, link və bloklardan ibarət sistem şəkildə verilmişdir. Link və bloqun çəkisi nəzərə alınmır. Bölcə arası məsafələr eynidir. 3-cü titləsi 40 kq olarsa, F qüvvəsi neçə N olar? Öncə burada neçə dəfə qazanc verdiyini tapmalıyıq. Linkin qazancını tapanda MJ burdadır. Qolu 2-dir. Linkin böyük qolu isə 4-dür. Deməli, link 2 dəfə qazanc verir. Sonra burada polis bant sistemlərindəki iplərə baxırıq. Burada tərəflən blokun biri digərinin ortasına birləşir. Bəli, ümumi sayanda 4 dənə ip var. 4 dəfə də burada qazanc verir. Qazancları tapanda sistem 8 dəfə qazanc verir. Yəni qazancları bir-birinə vururuq. 2 dəfə link qazanc verdi, polispat sistemi də 4 dəfə qazanc verdi. 2 dəfə 4 demə elədirsə 8. Onu da əgər biz F-i tapsaq, F bərabərdir MJ bölünsü 8. 400-ü 8-ə bölürük. Cavab olur 50 N. Bel 9-cu suala baxırıq. Şəkildə göstərilən sistem qüvvədən neçə dəfə qazanç verir? Əslində qalsa bu ə, deməli 58-də veriləsi bir sualdır, çünki yerləri dəyişiktir bəlkə də burada. 8 dəfə qazanç verdiyini göründü. Bunu belə yazarsınız ki: Link 2 dəfə Police past 4 dəfə sistem isə 2 vurax 4, yəni 8 dəfə qazanç verir. vada 7 dəfə qazans verir. Sonra 60-cı sualda lingin tarazlıq şərti hansı qayda ilə müəyyən edilir? Burada yazırıq ki, lingin tarazlıq şərti momentlər qaydası ilə təyin edilir. Linkin tarazlıq şərti momentlər qaydası ilə təyin edilir. Situasiya sualına təkrar bir də baxıram. Deməli, ə, yenə burada fikir verirsinizsə, link 2 dəfə qazanc verdi, çünki linkin kütlə yük qoyulan hissəsinin qolu 2 damadı, amma linkin böyük qoluna baxsaq 4'dür. Qazancın tapanda 4 bölünsül 2 bərabərdir 2. Link 2 dəfə, polispas sistemi isə 4 dəfə qazanc verdi. Ümumi qazanc 8'dir. Ona görə F-i tapanda F = MJ/8 Bu da bizə verir 50 N. Yəni 408-ə bölük 50. Sonra güvvədə neçə dəfə qazanç verir? İkinci sualda da biz də 1-dən bunu tapmışdıq. Sistem link 2 dəfə, polispas 4 dəfədir, sistem 8 dəfə qazanç verir və linkin tarazlıq şərti momentlər qaydası ilə təyin edilir. Beləcə hədəf kurslarına aid olan 9-10, 11-ci sinifə aid 90 sualın izahını verdim. Hər sinifi, yəni videodan izləyə bilərsiz hər birinizə uğurlar arzu edirəm. Testin PDF-in də Telegram qrupunda paylaşacağam. İstəyənlər oradan əldə edə bilər. Sağ olun. Növbəti videolarda görüşənə qədər.